Hər vaxtınız xeyir gənclər. 20 aprel 2025-ci ildə Master School Tədris Mərkəzi tərəfindən keçirilmiş magistratura üzrə sınaq imtahanında istifadə olunan ingilis dili fənni üzrə bilikləri yoxlayan test tapşırıqlarının izahına baxırıq. Bildiyiniz kimi 1-dən 5-ə qədər dinləmə suallarıdır. Ona görə gəlin əvvəlcə dinləməyə qulaq asaq və qeydlərimizi götürək. Sonra isə testlərin izahına baxaq. Hi, Chris. You look tired. Hi, Janice. I had a terrible day at work. Just awful. Are you still having problems with your new office? I hate working there. Maybe I should just start looking for a new job. What happened this morning? Well, for a start, Karen was crying. She was saying nobody appreciated her. Who's Karen? She's a secretary, but she does a lot of other things. She was sitting at her desk looking very sad and crying a little bit. The boss was in his office and the door was closed, but everyone could hear him. He was screaming at a customer on the phone. That's not very professional. Yes, I completely agree. There was a lot of noise too, because there were workmen on the next floor up, so they were hammering and drilling. Wow, that sounds a crazy office. I didn't tell you the worst thing. There's something worse than all the crying, shouting, and hammering? Yes, there was a dog in the office and it was barking. A barking dog? Now I know you're joking with me. I'm not. Andrew took his dog to work today. It's called Betsy. He put her in his bag and didn't tell anyone. He told us later that the dog is depressed and that he didn't want to leave her at home alone, so he took her to work. Is it normal? A depressed dog hidden in a bag in an office with crying secretaries, screaming bosses, and the whole room full of drilling and hammering? Do you work for a circus? I wish. Okay. Deməli, birinci suala baxırıq. Bizdən doğru mülahizəni istəyir. Ada deyir ki, Chris is satisfied with his job thanks to his boss. Chris, belə deyək, müdirinin sayəsində işindən məmnundur. Xeyr, nifrət eləyir əksinə. Deyir ki, məncə təzə birini, yəni təzə işi axtarmağa başlamalıyam. B-də being fed up with his current job, Chris found a new one. İşindən bezmiş, belə deyək, Chris yeni birini tapdı. Xeyr, hələ axtarmaq belə deyək, istəyir. C-də everybody in the office appreciates Karen. Ofisdəki hər kəs Karen'i qiymətləndirir. Xeyr, qız zaten ağlayırdı çünki heç kim onu dəyərləndirmədiyini düşünürdü. D-də Chris is not pleased with his working conditions. Bəli, Chris iş şəraitindən heç də razı deyil, narazıdır. Y-də Karen was sad since she broke up with her boyfriend. Karen qəmgin idi çünki sevgilisindən ayrılmışdı. Xeyr, belə bir şey yox idi. 2-də why was Karen crying? Niyə Karen ağlayırdı? Bayaq da qeyd elədik. Çünki heç kimin onu dəyərləndirmədiyini düşünürdü. Appreciate istifadə eləmişdi. Onun sinonimi value. Yəni B variantı. She thought nobody valued her. O düşünürdü ki, heç kim onu dəyərləndirmir. Üçüncüdə hansı sualın cavabı var? When is Chris going to look for a new job? Chris nə vaxt yeni iş axtarmağa başlayacaq, gedəcək? Axtarmağa bilmirik. Sadəcə deyir ki, yəni belə bir şey eləməliyəm. B-də who was the boss talking to on the phone? Müdir telefonda kiminlə danışırdı? Müştəri ilə danışırdı və ona qışqırırdı. Deməli B doğru cavabdır. C-də where is Chris going to work? Chris harda işləyəcək? Hələ ki bilmirik. İş axtaracaq hələ. D-də why did the boss keep the door closed? Müdir niyə qapını bağlı saxlayırdı? Onu bilmirik, amma səsinin çölə çıxdığını, hətta küçəyə qədər getdiyini bilirik. Y-də why was Andrew depressed? Niyə Andrew depressiyaya düşüb? Xeyr, Andrew deyildi. Andrew'nun iti depressiyaya düşmüşdü. Betsy, o da onu çantasına atıb gətirib, çünki evdə qoymaq istəmirmiş. Və dördüncüdə Janice thinks it's not professional too. Janice demək cümləni tamamlamamızı istəyir. Janice düşünür ki, heç də professional deyil, neynəmək? Burada da qeyd eləmişik, müştəriyə belə deyək, qışqırmaq. Deməli də C variantı. Shout at customers while talking to them. Yəni müştəri ilə danışarkən onlara qışqırmaq. C variantı.
Və 5-də yenə cümlə tamamlamamızı istəyir. Andrew Betsy-ni, yəni itini ofisə gətirib, çünki nə deyirdi? İti depressiyaya düşüb və onu evdə tək qoymaq istəmirmiş ona görə. Deməli onda cavab D variantı. He didn't want to abandon his pet. Abandon yəni qoymaq, tərk eləmək. İtini tərk eləyib evdə qoyub gəlmək istəmirdi, ona görə işə gətirmişdi. Deməli cavab D variantı. Vəssalam. Dinləməklə işimizi bitirdik. İndi keçirik mətn suallarımıza. Bilirsiniz ki, 11-dən 15-ə qədər bir mətnə və 16-dan 20 6-dan 10-a qədər bir mətnə və 11-dən 15-ə qədər ikinci mətnə aiddir və 6-cı suallar true false tipli 4 mülahizədən ibarət suallardır. 4-ündən 4-ünə də doğru cavab versəz 1 bal alırsınız, 3-ünə doğru cavab versəz 0.5 bal alırsınız. 2 və daha az cavabınız olarsa doğru cavabınız, o zaman 0 bal ilə qiymətləndirilirsiniz. Deməli, indi 6.1-ə baxırıq. To share a tweet from someone else, you can use the retweet option to share it with your followers. Deyir ki, belə deyək, başqa birinin tweetini paylaşmaq istəyirsənsə, o zaman öz belə deyək, hesabında followerlarından, yəni izləyicilərinlə həmin o postun retweet seçənəyini seçib paylaşa bilirsən. Bəli, burada da qeyd eləyir ki, başqa birinin hesabından retweet eləyə bilirsən. Hətta sənin followerların o adamı izləməsə belə, səndə o görünəcək. Deməli, bu true olmuş olur. 6.2 When you follow someone on Twitter, their tweets appear on your in your timeline for quick updates. Bəli, bir adamı əgər izləyirsənsə Twitterdə, o zaman onun tweetləri sənin belə deyək, hesabında, timeline'da görünəcək. Bu doğruydu. Mətndə də bu hissə var idi ki, deməli bircə dəqiqə. When you follow someone, that person's tweets appear in your timeline. Deməli, bu da true olmuş olur. 6.3-də Twitter is mostly used for writing long essays and detailed updates. Deyir, uzun esseləri paylaşmaq üçün istifadə olunur Twitter. Xeyr, təbii ki, belə short updates paylaşmaq üçün, yəni qısa belə deyək şeylər paylaşmaqdan ötürü istifadə olunur. Deməli, bu false olmuş olur. 6.4 You can only use Twitter on computers or laptops. Ancaq Twitter'ı kompüterlərdə və ya dizüstülərdə istifadə etmək olar. Xeyr, Androidlərdə deyir ki, Twitter appindən istifadə edə bilərsiniz. Hər hansı bir Androiddə bu proqram var. 7-də all of the following are mentioned in the text except, yəni verilən variantlardakı bütün hər şey mətndə bəhs olunub, sadəcə birindən başqa, hansından başqa? O da A variantıdır. Age restrictions to become a Twitter user. Yəni Twitter hesab istifadəçisi olmaq üçün, hesabı açmaq üçün yaş limitindən mətndə söhbət getmirdi. A, deməli, bəhs olunmuyub. Amma B-də belə karakterlərin, yəni istifadə elədiyin belə deyək, karakter sayını deyir ki, yəni bir şey paylaşarkən 140 karakterdən artıq heç nə yaza bilməzsən. Sonra to identify mobile devices with laptops and computers. Bəli, eyni elədir. Mobil cihazlarda da elə laptoplarda olduğu kimi istifadə olunur. Baxın burada deyir. Inclusion of links from different sources. Bəli, fərqli mənbələrdən linklər paylaşmaq. Bəli, bu da var. Deməli, use Twitter to share links from two different websites. Bu da doğrudur. Və permission to post a photo with tweets. Bəli, şəkil də əlavə edə bilərsən. Belə deyək, yazıların yanında, tweetlərin yanında. Deməli, bundan da bəhs olunur. Cavab elə A variantı. 8-də just about the same on any device. Belə deyək, ifadəsinin nə mənaya gəldiyini bizdən istəyir. Yəni, istənilən cihazda demək olar ki, eynidir deyir. Deməli, onda nədir? To show that Twitter can be identically used on computers as well. Yəni ki, identically eyni ilə deməkdir. Yəni, Twitter kompüterlərdə də həmçinin eyni ilə işləyir
Bunu istifadə etmək mümkündür. Deməli, D variantı doğru cavabdır və 9-da səhvi istəyir bizdən. Baxın, wrong-u istəyir. İşləyərkən həmişə testin altından xətt çəkin. Səhvi istəyir bizdən. Twitter is primarily a platform for sharing brief real-time updates. Bəli, elə ən birinci cümlədə ondan danışırdı. Bu var. B-də you can post tweets with text, photos and links and the platform will automatically shorten long URLs. Bəli. Şəkil də paylaşa bilərsən, tekst də yaza bilərsən, link də paylaşa bilərsən. Hansı ki, linkin URL-sini avtomatik olaraq qısaldır ki, belə deyək, 140 karakteri şey eləməsin, keçməsin deyə. Mətndə də qeyd eləyirdi. Automatically deməli shorten the number of characters var. Sonra C-də it allows users to receive and share latest updates promptly and concisely. Bəli, elə bu zaten mətnin ümumi məqsədidir ki, istifadəçilərə belə deyək, ən son updateləri, gəlişmələri belə deyək, cəld bir şəkildə paylaşmağa, qəbul etməyə imkan verir. D-də if you want to tweet on a mobile device, you can download the Twitter app for easy access. Yəni mobil cihazda istifadə etmək istəyirsənsə, Twitter appini yükləməlisən. Bəli, doğrudur. Y-də you cannot include any media like photos or links in your tweets. Tweetlərə deyir, şəkil ya da media əlavə eləmək, link əlavə eləmək olmur, amma bayaq dedik ki, olur. Deməli, onda səhv olan cavab elə Y variantıdır. Və 10-da hansı sualın da cavabı var? Deməli, birdə bizdən deyir ki, how can a person tweets appear on your timeline? Belə deyək, bir adamın tweetləri sənin timeline'ında necə görünür? Mətndə qeyd eləyirdi ki, bir də gedəcəm. O adamı izləməlisən. Deməli, the post will be shared with everyone who follows you. Deməli, yəni kim səni izləyirsə, həmin o post artıq onlarda görünür. Eləcə də onlarda. Yəni sən belə deyək, o adamı izləyirsənsə, o zaman onların paylaşımları belə deyək, səndə də görünəcək, timeline'ında görünəcək. Zaten bütün mətndə də onsuz da elə bundan danışırdı. Real time updates'dir. Deməli, birin cavabı var. İkincidə, how many users can you add into your Twitter friends list? Twitter dost listəbə deyir, nə qədər istifadəçi əlavə eləyə bilərsən, bu barədə məlumat demir. Üçdə, how many tweets can users post a day? Bir gündə nə qədər tweet paylaşa bilər bir istifadəçilər? Bilmirik, sayını demir. 4-də why are Twitter posts focused on real-time updates? Niyə görə Twitter real zamanlı belə deyək, gəlişmələrə fokuslanıb? Bunu da demir, sadəcə deyir ki, qısa və real zamanlı gəlişmələr paylaşılır. Və 5-də how many characters can you use in one tweet? Bir tweetdə nə qədər karakter istifadə edə bilərsən? 140 karakter. Deməli, onda 5-in də cavabı var. Olmuş oldu cavabımız 1-5. Keçirəm 11-ci suala. Yenə true false. İkinci mətnlə bağlı. Bu səfər plastik tullantılardan, plastik bəglərdən danışır. Deməli, the EU aims to develop and produce alternative kinds of plastic that can be recycled in Europe. Deməli, deyir ki, Avropa belə deyək, Birliyi hədəfləyir ki, belə deyək, Avropada recycle oluna bilən alternativ bir plastik tipləri prodüs eləsin, gəlişdirsin, inkişaf eləsin və istehsal eləsin. Bəli, bu doğruydu. Çünki mətndə burada da qeyd eləyir ki, deməli, bir dəqiqə. It aims at the development and production of new kinds of plastic that can be recycled in Europe. Sonra 11-2-də the EU countries produce 25 million tons of plastic every year, all of which is recycled. Avropa Birliyi ölkələri 25 milyon ton ildə plastik belə deyək, istehsal edirlər ki, onun da hamısı recycle olunur. Amma mətndə deyir ki, 25 milyon ton plastik istehsal olunur hər il. Lakin a fourth is recycled. A fourth, yəni belə one fourth demək istəyir, yəni 4də 1-i.
Kəsir sayını bu şəkildə verir. Deməli, bu false olmuş oldu. Çünki hamısı geri dönüşdürülmür. 4də biri geri dönüşdürülür. 11.3-də deməli, Avropa Birliyi qərar alıb ki, bütün belə deyək, plastik tiplərini belə deyək, produce eləsinlər, bir dəfəlik istifadə olunan plastik tiplərini istehsal etsinlər. Amma mətndə nə deyir ki, belə deyək, cut down eləmək istəyirlər. Yəni tamamilə şey eləmək istəyirlər, dayandırmaq istəyirlər plastik bəqləri. Lakin belə deyək, bu qarğıdalıdan əmələ gələn yaradılan bəqlərə keçmək istəyirlər, amma o da metan qazı buraxır. Sonra kağız belə deyək, bəqlərdə istifadə etməyə çalışır Amerika, amma o da belə deyək, karbon ayaq izi daha yüksəkdir, daha çoxdur deyir. Ona görə də sadəcə Avropa Birliyinin belə deyək, planı nədir ki, 2030-a qədər bütün plastikləri recycle eləsinlər, yəni geri dönüşdürsünlər. Deməli, bu da false olmuş oldu və 11.4-də kağız belə deyək, bəqlər adi normal bazarlıq çantalarından daha yüksək karbon ayaq izinə sahibdirlər. Bəli, doğrudur. Burada da deyirdi ki, deməli, stronger carbon footprint than normal shopping bags. Deməli, birəbir cümlənin eynisini verib bizə. Bu da true olmuş oldu. 12-də deyir, mətnin ümumi ideyasını ən yaxşı təsvir edən cümlə hansı olar? A-da shop assistants are threatened with a fine if they hand out plastic bags to buyers. Satıcılara deyir, təhdid eləyirlər ki, cərimələyəcəyik sizi əgər belə deyək, alıcılara plastik bəqlər versəz. Xeyr, mətnin əsas məqsədi bu deyildi. B-də cutting down on plastic bags could reduce the waste and litter. Bəli, plastik belə deyək, çantaların, salafan deyək də ona. Plastik salafanların azaldılması, cut down olunması tullantıların və zibillərin belə deyək, azalmasına səbəb olacaq. Bəli, mətnin ümumi məqsədi zaten o idi ki, elə ilk cümlədə də ondan danışırdı ki, reducing waste and litter that comes with them. Deməli, Avropa belə deyək, qayda-qanunlar yaratmağa çalışır ki, bu tullantıları azaltsın. C-də bütün ölkələr deyir, belə deyək, kağız bəqlərdən daha güclü olan bio parçalana bilən materiallar axtarırlar. Xeyr, məqsəd o deyildi. Sadəcə bir abzasda danışır kağız şeylərdən, nə bilim, bio parçalanan materiallardan. D-də Çin belə deyək, xaricdən gətirilən plastik bəqlərin idxalına qadağa qoyub. Xeyr, bundan da danışmırdı. Çin sadəcə bir dənə belə deyək, ölçü götürməsindən danışır ki, belə deyək, qərarı alıb ki, qadağan olunsun. Yəni ümumi məqsəd bu deyil də, belə deyim. Sadəcə bir abzasın bir cümləsində deyir. Y-də plastic bags can never be replaced by anything else. Plastik çantalar heç vaxt başqa heç nə ilə əvəz oluna bilməzlər. Bu da ümumi məqsəd ola bilməz. Cavab B variantı. 13-də Avropa Birliyi 2030-cu ilə qədər hansı qərar almağı planlayır, nə etməyi planlayır? Recycle all plastics. Deməli, bütün plastikləri geri dönüşdürmək, yenidən emal eləmək istəyir. Deməli, cavab C variantı. To reprocess all plastic. Elə recycle, reprocessing sinonimidir. 14-də mətndən aydındır ki, yəni mətndən anlaşılır ki, half of the shoppers started reusing their bags in Ireland. Deməli deyir ki, İrlandiyada belə deyək, bazarlıq edənlərin yarısı öz çantalarını təzədən yenidən istifadə etməyə şey eləyiblər, başlayıblar. Xeyr, mətndə İrlandiya adı ümumiyyətlə keçmirdi, İslandiya keçirdi. Iceland deyir, Ireland demir. B-də not all of the produced plastic in European Union countries is recycled. Deyir ki, Avropa Birliyində istehsal olunan bütün plastiklərin hamısı recycle olunmur. Bəli, bu doğru cavab edir. Çünki 25 milyon ton istehsal edirlər, amma 4də biri cəmi recycle olunur. Deməli, B doğru cavabdır.
C-də thin plastic bags are used everywhere in South Africa. Cənubi Afrikada belə deyək, nazik plastik bəqlərdən istifadə olunur hər yerdə. Bu barədə ümumiyyətlə danışmırdı Cənubi Afrikadan. D-də plastic bags have stronger carbon footprint than normal shopping bags. Bu plastik deyildi, paper idi. Y-də most of the income earned by taxing the use of plastic bags is not spent on producing paper bags. Deyir ki, plastik bəqlərin, plastik çantaların istifadəsi üçün qoyulan vergilərdən əldə olunan gəlirin əksəriyyəti kağız belə deyək, çantaların istehsalına xərclənmir. Bu da ümumiyyətlə bundan danışmırdı. Belə deyək, vergilərdən falan danışmırdı. Demək, cavab B bəndi. Və 15-də hansı sualın cavabı var? Bir də how long does it take paper bags to degrade? Kağız belə deyək, bəqlərin parçalanması üçün nə qədər müddət lazım, nə qədər müddətə parçalanır bilmirik. 2-də when did China decide to impose a ban on plastic bags? Deməli, Çin nə vaxtdan qərar alıb ki, qadağa qoysun plastik bəqlərə? Bunda demir, sadəcə deyir ki, xaricdən gətirilmələrə qadağa qoyub. 3-də how many disposable plastic bags does an average European use? Nə qədər belə deyək, bir istifadəli plastik çantalardan istifadə edir sıravi bir Avropa vətəndaşı. Birinci cümlədə deyirdi almost 200 plastic bags a year. Yəni ildə demək olar ki 200 ədəd. Deməli 3-ün cavabı var. 4-də what is the percentage of all shoppers in Ireland? İrlandiyada bütün belə deyək shopperların, yəni alıcıların faizi nə qədərdir bilmirik. Və 5-də how much plastic do European Union countries produce every year? Avropa Birliyi ölkələri nə qədər plastik belə deyək istehsal edir ildə? 25 milyon ton. Deməli bunun da cavabı var. Cavabımız olmuş oldu 3, 5. Keçirəm 16-cı suala, hekayə qurmaqdır. Deməli, əvvəlki dərslərimizdə, əvvəlki izahlarımızda qeyd eləmişdik ki, içində an artikli olan cümlə ya da once upon a time ilə başlayan cümlələr ilk, belə deyək, sıralarda olan cümlələr olur adətən. Deməli, onda 4 ilə başlatmağımızda fayda var. Çünki 7-ci cümlədə bir var 4 ilə başlayan, bir də var 7 ilə başlayan. Amma 7-ci cümlədə the old scientist deyir. Hansı ki z artiklı, müəyyənlik artiklı bir şey barədə artıq ikinci dəfə danışılanda istifadə olunur. İlk dəfə onu an artiklı ilə verməlisən. Ona görə 7 ilə başlada bilməliyik zaten. 4 ilə başlatmalıyıq. Və 4 ilə başlayanda da ya cavab 1-dir, ya da 7-dir. Ya A-dır, ya C-dir. 1-ə baxsaq, deməli, once an old and well-known English scientist was traveling by train. Günlərin bir günü tanınmış yaşlı bir İngilis alim qatarla səyahət edirdi. Əgər, belə deyək, 7-ni versək, the old scientist could not find his ticket again. Deyir ki, yaşlı alim yenə də biletini tapa bilmədi. Deməli, onu da əvvəlcədən də tapa bilməyib ki, sonra bu again-dir, yəni yenə də deyir. Deməli, onu 4-dən sonra 7 gələ bilməz heç vaxt. Vəssalam, ona görə cavabımız çıxdı A variantı. 4-dən sonra 1 olmalıdır. Və 17-ci suala keçirəm. Cümləni tamamlamamızı istəyir bizdən. Deməli, we wanted to know A variantında how long has he known? Axı, complete sentence mövzusunda demişik ki, cümlənin ortasından sual strukturu əmələ gələ bilməz. Yəni, başqa sözlə desək, köməkçi feillə əsas feil ya da modal feillə əsas feil bir-birindən aralanıb araya mübtəda girə bilməz. A variantında has-la known aralanıb araya he girib. Olmaz. B-də when she has brought the boxes. Axı, bilirik when-lə what time-dan sonra have has, yəni indiki bitmiş zaman gəlməz. C-də who the letter written by. Okey, bu doğru kimi görünür, amma məsələ burasındadır ki, burada güya sanki belə məktub kim tərəfindən yazılıb demək istəyir, amma written üçüncü forma feildir, participle to-dur. Amma bunun yazılıb, yəni passive voice olması üçün onun to be-yə ehtiyacı var. Yəni burada who the letter was written by olmalıydı. D-da when she finished the article. Bəli, bu doğru cavabdır. Çünki wanted to know keçmiş zamandadır, finished də keçmiş zamandadır. Zaman uyur. Deməli, D doğru cavabımızdır. Plus normal nəqli söz sırası qorunub. Mübtəda sonra xəbər gəlib. Və Y-də how many languages he know. Əslində bu he knew olsaydı doğru cavab idi. Yəni keçmişlə indiki zaman uzlaşmaz.
18-də deməli sözlərin mənasını, definition-ını istəyir bizdən. Distinguished, yəni seçilən, fərqlənən, hər kəsin heyran duyduğu belə deyək, kalitədə olan insana deyilir. Deməli onda very successful and admired by other people. Deməli 1-ə Y uyğundur. Cavab ya C-dir ya Y-dir. 2-də defensive, defend bilirsiniz müdafiə eləməkdir. Yəni müdafiənin sinonimi nədir? Protect. Deməli onda 2-yə B uyğundur. Hələ də ya C-dir ya Y-dir. Qaldı 3-də ya D ya A variantı. Və damp isə nəm, rütubətli deməkdir. O da wet sözünə uyğun gəlir. Wet yaş deməkdir. Deməli onda 3-cüyə də A uyğundur. Ümumilikdə cavab 1-ə Y, 2-yə B, 3-ə A variantı. Yəni ümumi Y bəndi doğru cavabımızdır. 19-da the luggage was 3. heavy 3. I had to call my brother to help. Deməli, baxırıq ki, burada heavy sifətdir. Bilirik ki, saçdan sonra mütləq isim gəlməlidir. A getdi işinə. Sonra not only but also as və either or ifadələri boşluqlarının yerində eyni cinsli nitq hissəsi istəyir. Yəni heavy sifətdirsə, onda bu biri tərəfdəki I yox, bu da sifət olmalı idi. Okay, nəsə bir sifət nitq hissəsinə aid bir şey olmalı. Biri sifət, biri əvəzlik ola bilməz. Ona görə qalır cavab B variantı. So that. Bilirik ki, so da isimsiz işlənir, sifət və ya zərflə işlənir və zətli, belə deyə, birləşmə də əmələ gətirə bilir. Ona görə cavabımız B variantı doğrudur. Və 20-cidə doğru sual cümləsi istəyir bizdən. Baxıram ki, inkarlı sual cümləsidir. Baxaq görək variantlara. A-da why didn't the girl give back the book? Bəli, bilirik ki, keçmiş zamanda sual verəndə və yaxud da inkarda istifadə edəndə artıq didi veririk deyə feilimiz orijinal birinci forma, məstər formasına qayıdır, sadəcə to-suz məstər. Burada da gave feili qayıdıb olub give. Deməli onda A doğru cavabdır. B-yə baxaq. Why didn't the girl give back the book? Bəli, burada gave yox, give olmalıydı. Çünki zaten did onsuz da belə deyək, o keçmiş zamanlılığı göstərir. Ona görə feilin digər hissəsi, əsas feil forması artıq orijinalda qalmalıdır. 3-də for what the girl hadn't given back the book. Okay, bu hər şey doğru kimi görünür, amma məsələ burasındakı sual cümləsində köməkçi feil mübtədadan əvvələ keçməlidir. Yəni bu belə olmalıdır. What hadn't the girl given back the book for? Okay, bunun səhvi budur. Hadn't girl-dan qabağa keçməlidir. 4-də why haven't the girl? Axı girl üçün şəxsin təkidir. Bu haven't ola bilməz. Hasn't olmalıdır. Və Y-də why didn't the girl give back the book for? Bilirik ki, why olan yerdə artıq for olmaz. Çünki why özü nə üçün deməkdir və yenidən ona for versən olacaq nə üçün. O da səhvdir. Bu what for olmalıydı. Ona görə də doğru cavabımız A variantı. Və salam yoldaşlar, sizinlə mən idim Xamis müəllim. Növbəti izahlarda inşallah görüşənədək.